Vaxtın xəlləsin dəli izləyicilərimiz, bu gün ləhistərə yeni yasamalda Əsəd Əhmədov küçəsində 21 mərtəbəli binanın 21-ci mərtəbəsində mansard olmayan, kupcalı, qanuni, 2 otaqdan 2 otaq olan və 3 otağa düzəlmə, 72 kvadrat mənzili ilə tanış etmək istəyirəm. Bura mənzilimizin Qonaq otağıdır. Gördüyünüz kimi mənzilimizin qonaq otağı genişdir, işıqlıdır, yel çəkəndir, gün düşəndir və birbaşa eyvana çıxışı mövcuddur. Mənzilimiz kupcalıdır, mansard deyil, qanuni 21 mərtəbəli binanın 21-ci mərtəbəsindədir. Kupcalıdır. Və qiyməti 115.000 manatdır, 72 kvadratdan ibarətdir. İndi isə gəlin mənzilimizin digər issələrlə sizi tanış edirəm. Bura mənzilimizin bir yataq otağıdır. Gördüyünüz kimi bu yataq otağı da normal ölçüyə malikdir. E, i̇şıqlıdır. Günışandır, yelçəkəndir. E, Bura isə mənzilimizin digər bir yataq otağıdır. Gördüyünüz kimi bu yataq otağı da genişdir, işıqlıdır, skvaznoydur, günışandır. Geniş ölçülüdür. İndi isə mənzilimizin mətbəx hissəsini təqdim edirəm. Mətbəx də çox səliqəli dizayn edilib, kiçik mətbəxdə olmasına baxmayaraq. Çox gözəl proyekt verilib mənzilə. Mənzilimiz qeyd etməsinə 2 otaqdan 3 otağa düzəlib, hər otağın ayrı pəncərəsi var. Bura isə mənzilimizin salonudur. Salon çox genişdir, işıqlıdır, gündüşəndir, yelçəkəndir. Və qeyd etmək istəyirəm, mənzilimiz 115.000 manata satılır.